Salam hörmətli izləyicilərim, bugün çox dadlı bir salat hazırlayacağım. Videolarım davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın. Keçək hazırlanmasına. Bizə lazımdır 200 qram malati, 200 qram toyuq filesi, 3 ədəd xiyar, 1 dəstə göy soğan, 1 diş sarımsaq, 4 ədəd suda bişmiş yumurtaydı və tel pendir. Bir də mayonez lazımdır. Əti belə incə doğruyuram. Mümkün qədər, nə qədər nazik doğrasaq, bir o qədər salatda daha yaxşı olacaq. Yenə də belə incəldirəm. Qabın içərisinə tökürəm əti. Toyuğu da belə doğruyuram. İstəsəz vilka ilə də tel-tel eləyə bilərsiniz toyuğu. Mən belə doğruyuram indi bunu. Əti toyuğu bişirəndə duzunu əlavə eləmişəm. Yumurtanın içərisini, sarısını çıxardıram. O ayrı doğrayacağım, ağı ayrı doğrayacağım. Ağı isə biraz nazik, uzun formada belə doğrayıb, onları yenə də biraz incəldəcəyəm. Onu da əlavə edirəm. Çox ləzzətli bir salat alınır. Xiyarı da belə nazik doğrayıb, onları da yenə incə. Ətin doğradığım cür elə doğrayacağım. Soğanı da doğruyum xırda. Bu salata sarımsaq çox ləzzətli dad verir. Çox qəşəng bir, dadlı bir salat alınır. Çox fərqli bir dadı var bu salatın. Bir diş sarımsağı mayonezin üzərinə keçirirəm. Bu bir diş kifayət edir, artıq lazım gəlmir. Biraz qarışdırım, bunu qarışsın. Sonra duzunu əlavə edeyim. Duzu, istiotu zövqə görə əlavə edə bilərsiniz. Pendiri əlavə edirəm. Bu tel pendirin çox burada fərqli bir dadı olur, qəşəng. Və mayonez nəhayət ki əlavə edib qarışdıracağım. Elə qarışdırıq ki, əzməyək, ehtiyatla qarışdıraq, tərəvəzlər əzilməsin. Salatımız hazırdır. Qaba kağı yerləşdirmişəm, salatı da onun üzərinə yerləşdirirəm süfrəyə. Gözəl olsun süfrəyə verməyə. Üzərinə mən qara zeytunla bəzəyəcəm, o fərq etməz. Siz qarğıdalı ilə elə bilərsiniz, şüydlə qəşəng bəzəyə bilərsiniz üzərinə. Bayram süfrəsinə çox gözəl bir salatdır. Fərqli dadı olan bir salat hazırlaya bilərsiniz. Salatımız tam hazırdır. İnanıram ki, hazırlayıb bəyənəcəksiniz. Çox gözəldir. Siz də hazırlayın. Nuş olsun. Videolarım davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın.